Belə proqramı Muamberin 12.00 olan buraxılışı efirdədir. Studiyada Leyla Kübərovadır. Avropa Şurası Prezidentinin səfərindən sonra inkişaf etmiş proseslər barədə Salome Zurabişvilinin verdiyi bəyanat parlament əksəriyyəti və müxalifət tərəfindən qiymətləndirilir. Hakim komanda prezidentin istəyi ilə razılaşır. Gürcü arzusu vəziyyətin yumşaldılması hər iki tərəfin eyni dərəcədə töhfə verməli olduğunu bildirir. Müxalifətdə isə prezidentin böhrandan çıxmaq üçün konstruktiv rol oynaya biləcəyi, lakin bunu etmədiyi bildirilir. Xatırlatmaq istərdi ki, Avropa Şurası Prezidentinin səfərindən sonra Salome Zurabişvili bəyanat yayaraq Orbeliyani sarayında inkişaf edən proseslərin yaxşı anlaşılmadığını bildirdi. Münasibətlər piket və yeni həbslər onun üçün təəccüb doğurucudur. Avropa İttifaqı Şurasının prezidentinin təşəbbüsü ilə keçirilən görüşlərdən sonra siyasi rəqiblər arasındakı dialoqun necə davam edəcəyi hələ də bilinmir. Boykotda olan müxalifətin gündəmində erkən seçkilərlə yanaşı Nika Melia və Georgi Ruruanın sərbəst buraxılması da qalır. Hökumətin oponentləri beynəlxalq aləmin təzyiqlə hakim komandanın güzəştə gedəcəyini əmindirlər. Lakin iki gün əvvəl ilk dəfə dialoqa qatılan baş nazir yeni seçkilər keçirməyi müzakirə etmir. Xarici İşlər Naziri bugün Türkiyə Respublikasına rəsmi səfər edəcək. David Zalqaliani Türkiyə ilə həmkarı ilə görüşəcək. Bundan sonra nazirlər mətbuata birgə açıqlama verəcəklər. David Zalqaliani'nin Türkiyənin rəhbər şəxsləri ilə yüksək səviyyəli görüşlər də planlaşdırılır. Vitsə Baş Nazir və Xarici İşlər Naziri Mustafa Kemal Atatürk'ün Ankara'dakı məzarı önünə əklil qoyacaqlar. Müxalifət partiyaları etirazları davam etdirirlər, lakin aksiyanın keçirilmə formasını dəyişirlər. Qərar Leyboristlər Partiyasının ofisində dünən keçirilən görüşdə qəbul edilib. Bu mərhələdə 13 mart aksiyası yenə də gündəmdə qalır. Müxalifətdən bildirirlər ki, hakimiyyətin onları destruktiv hərəkətlərdə itham etməməsi üçün aksiyalar dinç şəkildə baş tutacaq. Kürdistanda koronavirusa 360 yeni yoluxma halı qeyd alınıb. Bu barədə hökumətə xüsusi web səhifəsində stopcov.cz məlumat. Biraz bundan əvvəl yenilənib. Bununla yanaşı son 24 saatdə ölkədə 119 nəfər sağalıb. 9 pasiyent dünyasında işi pandemiyanın başlanılmasından bu vaxtı da Kürdistanda 271.739 hal təsdiqlənib. Sağalanların ümumi sayı 265.805-i, dünyasında işənlərin ümumi sayı 3.541-i təşkil edir. Son 24 saatdə ölkədə 25.349 9 ədəd test aparılıb, onlardan 14.742-si antigen sürətli testi, 10.607-si isə PCR testi olub. Peyvəndləmənin dəqiq başlama tarixi hələ məlum deyil. Səhiyyə Nazirliyi də Xəstəliklər Nəzarət üzrə Milli Mərkəzdən verilən məlumata görə peyvəndin çatdırılma tarixləri istehsalçı şirkət səbəbi ilə təxirə salınıb. Yoluxucu xəstəliklər xəstəxanasının direktoru gecikməyə dünya bazarında peyvənd çatışmazlığının olması səbəb olduğunu bildirir. Tengiz Sırçıvacənin sözlərinə görə, Gürcüstan ehtimal ki, mart ayının sonunda AstraZeneca peyvəndi ilə peyvəndləmə prosesini başlayacaq. Ölkədəki məhdudiyyətlərin yüngülləşdirilməsi fonunda epidemioloqlar yenidən əhalini tövsiyələrə ciddi əməl etməyə çağırırlar. Mütəxəssislərin sözlərinə görə mövcud epidemioloji vəziyyət qənaət bəxşdir. Lakin üçüncü dalğanın qarşısını almaq üçün mövcud qaydalara riayət etmək vacibdir. Əsas tələblər olaraq isə yenə də maska taxmaq, tez-tez əllərin dezinfeksiya edilməsi və sosial məsafənin qorunması var. Bu sizə 12.00 üçün çatdıracağımız son xəbəridir. Sizinlə 15.00-a kimi sağolaşırıq. Sağ olun, salamat qalın.